Mazkur yardımı rayonu Separadi kəndinin ərazi bütövlüyü olub tarixdə. Əsasən 1935-ci ildə və bu torpaq buradan ta gördüyünüz bu işarə etdiyim yerə qədər bizim qalıb sərhədimiz. Amma uzun illərdə tarixində götürəndə bax bu yardımlı rayonu Sığına kəndi deyirlər. Bax bu Sığına separatının sırf qanuni torpağı olubdur. O vaxtı halallıqda verilir. Yəni bax bu torpaq. Yardımlı rayonu Separadi kəndinə aid olan ərazi məxsus kəndə aid olan torpaq hissəsidir.